Hər vaxtınız xeyir. Bu gün sizinlə qış üçün hazırlaya biləcəyiniz, rəngi və ətri ilə hər kəsin sevimlisi olan çiyələk mürəbbəsi hazırlayacağıq. Reseptimiz çox sadədir və nəticədə dən-dən dağılmayan, şəffaf şirəli, möhtəşəm bir mürəbbə əldə edəcəksiniz. İlk olaraq çiyələklərin saplaqlarını təmizləyirik. Bol suda bir neçə dəfə yuyuruq. İlk olaraq qazana şəkər tozu əlavə edirik. Daha sonra onları dərin bir qazana yığıb, üzərinə şəkəri əlavə edirik. Qazanın qapağını örtüb 5-6 saat, imkan varsa bir gecə gözlədirik. Bu müddətdə çiyələklər öz şirəsini buraxacaq və mürəbbə daha dadlı alınacaq. İndi qazanı orta odda ocağa qoyuruq. Qarışığı yavaş-yavaş qaynamağa gətiririk. Qaynamağa başladıktan sonra gür atəşdə bişirirəm. Bu müddət ərzində köpükləri yığmırıq. Bişib hazır olandan sonra köpükləri yığıram. Təxminən 25 dəqiqədən 30 dəqiqəyə qədər bişiririk. Bişmənin sonuna yaxın limon şirəsini əlavə edib daha 5 dəqiqə qaynadırıq. Limon mürəbbənin rəngini qoruyur və şəkərlənməsinin qarşısını alır. Mürəbbənin hazır olub olmadığını yoxlamaq üçün bir damcısını boş qaba tökürük. Əgər damcı yayılmırsa, mürəbbəmiz hazırdır. Mürəbbəni qoyuram soyumağa. Soyuduqdan sonra bankalara yığıram. Hazır mürəbbəni əvvəlcədən steril edilmiş bankalara doldurur, qapaqlarını möhkəm bağlayırıq.